Yaxın vaxtlarda Bakı metrosunda yeni qatarlar xəttə buraxılacaq. Artıq bu qatarların komplektləşdirilməsinə başlanılıb. Xocəsən elektrik deposunda olan iki yeni qatar tərkibində avadanlıqların quraşdırılması işləri həyata keçirilir. Bunun üçün Avropanın bu sahədə qabaqçıl müəssisələri ilə imzalanan 9 müqavilə əsasında avadanlıq və hissələr alınaraq Bakıya gətirilib. İlin sonuna qədər gətirilməsi nəzərdə tutulan 7 qatardan 4-ü artıq Bakıya çatdırılıb. Bir qatarın tamamlama işləri başa çatdırılaraq sazlama işləri üçün Nərmanov elektrik deposuna göndərilib. Oktyabr ayı ərzində bu il üçün nəzərdə tutulmuş son 3 qatar da Bakıya çatdırılacaq. Yeni qatarlar Avstriya, Almaniya, Çexiya və İtaliya istehsal olunan avadanlıqlarla təchiz olunub. Rusiyada layihələndirilərək istehsal olunan vaqonların təchizatı Bakı metrosunun texniki şərtləri əsasında həyata keçirilir. Yeni qatarların baş vaqonları 38, orta vaqonlar 44 oturacaqlıdır. Ümumilikdə baş vaqonlar 315, orta vaqonlar 329 sərnişin üçün hesablanıb. Vaqonlar arasında keçidlərin olması sərnişin salonunun 15% genişlənməsinə və daha çox sərnişin daşımağa şərait yaradır. Bakı Metropoliteninin depolar üzrə iş departamentinin rəisi Faiq Əhmədov bildirib ki, yeni qatarlar sərnişin təhlükəsizliyi və rahatlığı baxımından ən müasir yeniliklərlə təchiz olunub. Onlarda Bakı Metropoliteninin infrastruktur tələblərini özündə ihtiva edən sistem və avadanlıqlar da var. Hal-hazırda Xocəsən deposunun bu sahəsində vaqon altı avadanlıqların deməli yığılma prosesləri gedir. Metro deməli istehsalçı zavod tərəfindən metro vaqonların alt hissələrinin avadanlıqları bunlar hamısı burada yığılır. Sonradan digər mərhələ vaqon altı avadanlıqlar yığıldıqdan sonra vaqonların keçidləri birləşdirdikdən sonra vaqonlar hamısı dəmir yol vasitəsilə köməkliyi ilə nəql olunur deməli Nərmanov elektrik deposuna. Sınaqlar hamısı təlimatlara, qaydalara uyğun olaraq gün ərzində Bakı metropolitenin xəttində yoxlanılır. Sınaqlardan sonra artıq bütün sənədlər rəsmiləşdirdikdən sonra bizim sərnişinlərin deməli daşınması üçün deməli istismara qatarlar verilir. Qeyd edilib ki, metro qatarlarının 50% yenilənib. Yaxın 3 il ərzində hər biri 5 vaqondan ibarət olan 13 qatar xəttə buraxılacaq. Bu qatarların 7-si ilin sonuna kimi Bakıya gətiriləcək. Nərmin Məmmədhəsənli, Yusif Kərimli, Namiq Hüseyev, Xəzər Xəbər.